Mercan niye gittin? Gelin gelin çocuk Mercan'ı gelin gittik. Dedem var gelsin. Sağ ol abi. Mühlet Şükürov çocuk Mercanlı'ya giden ilk marşrutun sürücüsüdür. Elə bizim de yolumuz oradır. Bir hafta evvel Prezident İlham Əliyev çocuk Mercanlı kəndinin bərpası ilə bağlı tədbirlər haqqında sərəncam imzaladı. Artıq 190 ailə ora getmək istədiyini bildirib. Kənd rifah eləsin, gözəlləşsin, nə deyim, yaxşı olsun tək. Allah Taala hamı nişan eləsin. Mən də istəyirəm ki, bu kəndə elim obam kimi gələm, gedəm. Bir söhbət marşrutdan getmirəm. Allah mənim rəyim açır ki, bu kənd, bax, indi maşallah, Allah canlarını salamat eləsin. Bu mina təmizləyənlər təmizləyir. Bugün səhər Allahın köməkliyi ilə tikinti başlayacaq. Kimin fikri var? Kənd deyil, lobadır, gəlsin, getsin. Burada toy olsun, siz də gəlib o toyu çəkəsiniz, Allahın köməkliyi. Bakı-Horadiz qatarından düşəndən 15 dəqiqə sonra biz artıq kəndə çatmışdıq. Kəndin erməni işğalına şahidlik edən uçuq sökük evlərinin üzərində üç rəngli bayrağımız dalğalanırdı. Bir zirvə görünürdü. Aprel döyüşlərində qələbənin simvolu olan Lələ Təpə. Bura Cocuq Mərcanlı kəndidir. Ötən il aprel döyüşlərində məhz bu kəndin ərazisində yerləşən Lələ Təpə yüksəkliyi düşməndən geri alındı. Bir növ qələbənin simvoluna çevrildi. Bununla da kənd ərazisində ermənilərdən gələ biləcək təhlükələrdən sığortalandı. Prezident İlham Əliyevin burada məktəblərin, evlərin tikintisi ilə bağlı verdiyi sərəncam Azərbaycan dövlətinin qüdrətini, özünə əminliyini və proseslərin başlanmasını göstərir. Söhbət böyük qayıdış proseslərindən gedir. Lələ Təpə qələbənin simvolu olduğu kimi, Cocuq Mərcanlı kəndi də işğal altında olan ərazilərimizə böyük qayıdış prosesinin simvolu hesab olunur. Səhər saat 9 tamamdır. Ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyin əyinlərdə təhlükəsizlik geyimləri olan mütəxəssisləri kənd ərazisində əməliyyatlara başlayır. Qurumun Füzuli regionu üzrə əməliyyat menecerinin müavini Feyyiz Mahmudov Azvision azı açıqlamasında bildirdi ki, bir həftədən artıqdır ki, kənddə mina təmizlənmə işlərinə start verilib. 360 min kvadrat metr ərazidə bizə verilmiş tapşırığa əsasən 360 min kvadrat metr ərazidə kəşfiyyat işləri demək olar ki tamamlanmış və artıq kənddə təmizləmə işlərinə başlamışıq. Dediyimiz kvadratın təxminən 30-40% artıq yekunlaşmaq üzrədir. Evlərə artıq müdaxilələr başlamışdı. Evlərin içərisində xeyli miqdarda olan töküntü tullantılarının təmizlənməsi ilə məşğuluq. Və tam təhlükəsiz şəkildə həmin ərazini tikinti şirkətinə vermək fikrindəyik ki, təhlükəsiz şəkildə orada tikinti işləri aparmaq mümkün olsun. Ərazinin 2-3 ay müddətində minalardan tamamilə təmizlənməsi nəzərdə tutulub. Erməni mərmilərinin dağıtdığı divarların arası ilə gedərək 20 ildən artıqdır ki, Cocuq Mərcanlıda tək başına yaşayan Həziyevlər ailəsinin qonağı olduq. Oktay Həziyev 1967-ci ildə Cəbrayil rayonunun Cocuq Mərcanlı kəndində doğulub. Bu ilin aprel ayında 50 yaşı tamam olacaq. Deyir ki, öz ad günündə Lələ Təpənin işğaldan azad olunmasını qeyd edəcək. Heç vaxt erməndən qorxmadığını deyən Oktay Həziyevə görə insanı gücləndirən onun torpağıdır. Mən burada yaşamışam. Birincisi, mən dövlətimə güvənmişəm. Azərbaycan dövlətinin ordusuna, onun ali baş komandanına güvənmişəm. Burada yaşamaq düzdür, təbii çətinliklər yaradıb. Çünki o düşməndir, o düşmən həmişə istəyər ki, qarşı tərəfə zərər versin, ziyan versin. Mən baxmayaraq o çətinliklərə, mən burada yaşamışam. Ailəmlə, uşağımla, 80 yaşında anamla, mənimlə yaşayıb burada. Mən öz torpağımdan güclü heç nə görmədim. İnsanı da gücləndirən onun torpağıdır. Nəvə nəticələrini başına toplayıb, isti soba yanında əyləşən 9 uşaq anası, 80 yaşlı Minare nənə deyir ki, 23 ildir bu evdə yaşayır. Yaşıydı bala bala. Öz əkirdi, öz becərirdi, qalxozu oldu, pambıq oldu, ondan kələsər oldu, maldarıqdı, qoyndarıqdı. Cəmatın keyfi köküdür. Çox keyfi köküdür. Bir adam bir adama möhtəşliyi yox. Qatəqəs düşəndən sonra hərə dağıldı bir yana. Minarə nənənin sözlərinə görə Lələ Təpənin yerli cəmaat üçün sakral bir mənası da var.
Ləliyəm başdan mən, yemərəm hər bir çanaşdan var. Nə atam var, nə anam, yaranmışam qurudaşdan mən. Lələ ocaqdır bala. Hə, çəkənmə günə o şüşüdü, çox qəlbiydi. Onu yendirdilər, uçudular, dağıtdılar. Orada işıq yanırdı. Çərşənbə günü. Ondan bəri döşündə bıraq qaynayırdı. O da batdı. Ocaqdı, binir ocaqdı ora. Əlində Azərbaycan bayrağını tutan balaca Yusif bizim üçün şeir də səsləndirdi. Bu üç rəngli bayraq gözümün işığıdır, azadlıq yaxşına doğan göy quşağımdır. Üstündəki ay ulduz gəlir mənim xoşuma, ay üzüyə bənziyir ulduzun qaşına. Oktay Həziyev bizi öz avtomobili ilə ötən il aprel döyüşlərində düşməndən azad edilən və qələbənin simvolu sayılan Lələtəpə yüksəkliyinin yanına apardı. 1994-cü ildə ulu öndərimizin təməli qoyduq. Başlandığı quruculuq işlərini apardığı ordumuzun gücü nəticəsində 26 yaşayış məntəqəsi, bir qəsəbə, o cümlədən Cəbrayılın Cocuq Mərcan kəndi işğaldan azad olundu. Ancaq o yüksəkli, Lələtəpə yüksəkli atəşkəs dövründə dayandırıldı o vəziyyət. Lələtəpə yüksək bir strateji yeriydi. O ərazidən bütün bu yaşayış məntəqələri üçün çox çətinlik törədirdi. Çünki yüksəkli onlar durdu. Bu, keçən il aprelin 2-sində hörmətli prezidentimiz, ali başkomandalarımızın səyi nəticəsində, ordumuzun gücü səyində Lələtəpə yüksəkli işğaldan azad olundu. İndi bu saatı Lələtəpəndə bizim Azərbaycan dövlətimizin bayrağı dalğalanır. Lələtəpəyə nəzarət Azərbaycan dövləti, onun əsgəri nəzarət edir. İndi burada tam yaşamaq sərbəstçilikdir. Çünki burada heylə bir problemlərlə üzləşmək mümkündür. Çünki yüksəklik Azərbaycan dövlətinin dalğalandığı bayraq yerdə Azərbaycan əsgəri durur. Ona da görə bu ərazilərdə yaşamaq, yaratmaq, qurmaq çox asanlaşıb. Bu saatı bütün normal vəziyyətdə nə istəsin inkişaf elətdirmək olar bu əraziləri. Bəs Cocuq Mərcanlının yeni sakinləri kimlər olacaq? Onlardan biri hazırda Biləcəri qəsəbəsində, zavod ərazisində məskunlaşan Hüseynova Billurə Gəray qızı artıq əşyalarını toplayıb. Günlərini saydığını deyir. O gün olsun, o kəndə mən qaydanda, mən əhd eləmişəm, o kəndə mən qaydanda dizin-dizin sürünürəcəm o kəddə. 24 il elə bir ki, burada keçirməyin vəziyyətimiz çox ağır, çox zülümlər çəkdik, çox əziyyətlər çəkdik. Sağ olsun prezidentimizə, Allah kömək olsun, Allah razı olsun ki, bizi öz vətənimizə qaytarır. Ora gedəndə çoxlu əkin əkəcəyik, mal heyvan saxlayacaq, toyuq düzə saxlayacaq. Günü bu gün desələr, yığılın, bax, bu günü bu gün elə veşlərim var, mən yığmışam, hazırdır. Günü bu gün qaydacaq. Necə xatırlayırsınız o axırıncı günü oradan çıxmanınızı? Axırıncı günü biz kəndin içindən çıxanda, mən elə bir ki, dəmir yolu reisinin nə tər yuxarı qalxıb düşdüyünlə, yerə düşdüyünlə, mən öz gözümlə görmüşəm. Üç uşaq atası Şahin Hüseynov 9 yaşı olanda kənddən çıxıb. O vaxt uşaq olmasına baxmayaraq, hər şeyi xatırlayır. Qaçaqaşdan gəlib Beyləqanda məskunlaşmışıq, 93-dən. Biz arzu eləyərək ki, gedək öz vətənimizdə, öz rayonumuzda yaşayaq. Övlətlərimiz orada məktəbə geçsin, orada oxusunlar. Biz də sevindi, şad olduq ki, həyəcanlar ki, rayonumuzda alınır, biz gedirik öz rayonumuza. Hamısı Lələtəpəzə, hamısı yadımdadır. Orada gedirdilər, işləyirdilər qadına, xanımlar, əkin, becərdilər. Hamısı yadımdadır. Tək bizim rayon yox, bəzi bölgələrə də arzulur ki, tezliklə öz vətənlərinə geçsinlər. Laçınlılar, Kəlbəcər, Şüşə, Mehdili, arzu ilə ki, hamısı öz rayonlarına, qələb orada da çalınsın. Adın nədir? Seyin. Seyin, məktəbi deyilsən? Bəli. Neçən sinifdə? Bir. Birinci sinifdə deyilsən. İndi sən məktəbini dəyişəcəksən də, gedəcəksən? Bəli. Cocuq mərcanına? Bəli. Bak, kəndə gedəndə nə edəcəksən sən orada indi, bax ki, kəndə getdin, orada məktəbə gedəcəksən, buradan nə edəcəksən sən orada? Heyvan saxlayacaq. Heyvan saxlayacaqsan. Başqa? Oxuyacaq. Oxuyacaqsan, əskər olacaqsan. Bəli. Vətənimizi qoruyacaqsan, bəli? Bəli. Cocuq Mərcanlıdan uzaqda böyüyən 13 yaşlı Nurlan Hüseynov isə zabit olmaq istəyir. Ermənilərlə vuruşmaq istəyirəm, düşmanlarımızla. Bütün Kəlbəcəri, Laçını, Şuşanı, işğal edilmiş torpaqlarımızı azad etmək istəyirəm.
Sən indi gedəndə bax kəndimizə gedəcəksən də sən. Nə edəcəksən orada gedəndə? Malqara saxlayacağam, əkinciliklə məşğul olacağam, məktəbə gedəcəm, dostlarım olacaq. Cocuq Mərcanlının cocuqları artıq öz kəndlərində böyüyə biləcəklər. Bu hələ ki sadəcə bir başlanğıcdır. Qarabağa böyük qayıdışın başlanğıcı. Şübhəsiz ki bir gün gələcək, bütün köçkün uşaqları öz ata-babalarının torpaqlarını əkib becərəcək, həm də qoruyacaqlar. Və bir də heç vaxt düşmən ayağı dəyməyəcək həmin torpaqlara.